110 min manata olan evin qiyməti 10 min endirildi. Dəyərli izləyicilər, oldu 100 min manata. Abşeron rayonunun Məhəmmədi qəsəbəsində mərkəzi kanalizasiya olan bir ərazidə avtobus yolundan təxmini bir 70-80 metr ara məsafədə 3 sota yaxın torpaq sahəsindədir, 4 otaqlıdır, balkonludur. Evin betonu kəməri qoşadaşla tikilən evdir. Dəyərli izləyicilər, bax həyətində də sanitar qovşağı var evin yan tərəfindən. Arxasına da keçidi var. Sənədi də torpağın da evində kupçası. Dediyim kimi qiymət 100 min manata düşdü dəyərli izləyicilər. Real müştərilərimizə də 100 min manatdan az da olsa endirim olacaq. Bax burada açıq balkonu, balkondan mətbəxinə keçidi var. Evin içərisi ilə də sizi tanış edəcəm. Bax bura evin koridoru. Geniş evdir. Hardasa 130 kvadratdan çox, yəni kvadratı var. Çox geniş evdir. Bax burada qonaq otağı. Burada geniş sanitar qovşağı. Ümumiyyətlə otaqlar da hamısı genişdir. Bax burada bir yataq otağı. Burada ikinci yataq otağı. Burada üçüncü yataq otağı. Burada da dəyərli izləyicilər geniş bir mətbəxi var. Deməli, evimiz 4 otaq, 1 koridor, sanitar qovşağı, mətbəxdən ibarətdir. Bax gördüyünüz kimi mətbəxdən balkona da keçidi var. Əlaqə nömrə 055 678 85 58 nömrəsi ilə buyurub əlaqə saxlaya bilərsiniz. Çox sağ olun, Allaha əmanət olun.